Hürmetli tamaşaçı, hal-hazırda bu əmək və əhalinin sosial müdafiəsi nazirliyindeyim və əlimdə sənədlərlə bax, qəbul otağında. Gördüyünüz bu əmək və əhalinin bu sosial müdafiəsi nazirliyidir, baxın, baxın. Ümid var müəllim, ümid var. Hürmetli canım prezident, nazirliyin bu qapısında duran bax, ümid var müəllim, bu vətəndaşları bu qəbula bıraxmır. Bəli, mənə qəbul deyirlər, qəbul yoxdur. Başından eləyirlər, alladılar bu hal-hazırda bu gördüyünüz. Bəli, gəlmişəm bura qəbul otağına. Vətəndaşın müraciətlərinə baxılmır. Bəli, ərizələrə baxılmır. Əlimdə də hal-hazırda 2 dənə ərizə var. Yəni bunu baxa bilərsiniz. Gördüyünüz bu hal-hazırda bu. Əmək və əhalinin bax, Sosial Müdafiə Nazirliyinin qabağındayım. Hörmətli tamaşaçılar, baxın. Gör mənim kimi xəstə insanları, gör bu nə həddə çatdırıblar, baxın. Hörmətli tamaşaçılar, baxın, bax. Gəlmişəm bura Səlim Müslümovun qarına, hörmətli cənab prezident. Səlim Müslümovun qəbuluna yazılan ümid var müəllim, müəllim. Deyir ki, qəbul yoxdur burada. Bəli, məşğulluqla bağlı müraciət edə bilərsəm, hal-hazırda mən xəstə insana ümid var müəllim. Yəni deyir ki, burada qəbul yoxdur. Baba qəbul otağında Səlim Müslümovun qəbuluna gəlmişəm. Hal-hazırda bizi qəbul etmədi. Deməli burada yazılıb. Baxsınlar. Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi mavini cənab İlqar Rəhimova göndərilənib. Baxın. Gördünüzmü sənədləri? Bax gəlmişəm bura. Baba gör. Hal-hazırda görürsünüz bax bu. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi bax. Şikayətlərə baxılmır. Bax kimə deyəsən bu ölkədə bir dərdir bax. Qəbula yazmır. Başımı alladırlar. Bax necə eləyəsən? Bax kimə deyəsən? Neyə eləyəsən? Mənim balalarımın, cənab prezident, mənim balalarımın günahı nədir? Hörmətli Azərbaycan birinci xanımı. Mənim 2 dənə evladım var, didərgin düşmüşəm. Onların günahı nədir? Nədir onların günahı? Mən yaşaya bilmirəm, dolana bilmirəm bu ölkədə. Pis vəziyyətə düşmüşəm. Çox acınacaqlı günlərlə yaşayırıq, cənab prezident. Hal-hazırda bizim bu bütün şikayətləri bax, Səlim Müslümov. Onun yanında olanların hamısı bir dənəsi qəbula bıraxmırlar, deyirlər ki, burada qəbul yoxdur. Bəli, içəri neçə dənə şəxslər var idi, baxılmır, maraqlanmır. Və kimə deyəsən bu ölkədə dəyəri be? Kimə deyərsən? Ki, belə haqsızlıq olarmı? Xəstə insanam. Ev yox, eşik yox, şərait yox. Və sonra da deyirlər ki, şər atır, böhtən atır, şər atmıram. Və gəlmişəm bura. Qapıda duranların hamısı pis rəftar eləyirlər. Belə haqsızlıq olmayacaq. Mən də bu ölkənin vətəndaşıyam da. Aşağı instansiyalar baxmır deyib, məcburiyyətində olsun bu Səlim Müslümov. Cənab prezidentimizə, ki, Səlim Müslümovun işçiləri ilə bağlı cənab prezidentimizə müraciət eləmə. Cənab prezident, aşağı instansiyalarda çıxartdığınız qanunları yerinə əməl qoymurlar. Xahiş edirəm, bu baxılsın birbaşa mənim şikayətimə. Bu üz döndərilməsin.